Braziliyalı alimlər Antarktidada yeni temperatur rekordunu qeydə alıb. Adalardan birində havanın temperaturu müsbət 20,75 dərəcəyə dək yüksəlib. Qeyd etmək lazımdır ki, fevralın 6-sı Argentinalı alimlər Esperanto bazasında havanın temperaturunun müsbət 18,3 dərəcəyə qalxmasını təsbit ediblər. Doğrudan da buzdağlar əriyirsə, temperatur artıbsa, deməli, ekvatora doğru havalar soyumalıdır. Bu qanundur, təbiətin qanunudur. Buzdağlar əriyirsə, deməli, soyuq su əmələ gəlir, Golfstream cərəyanını, istiqamətini dəyişdirirlər cənuba doğru. Ona görə də buralar hamısı qarla dolu olmalıdır, şaxta olmalı idi. Ekoloq alim Tilman Zeynalovun sözlərinə görə alimlər araşdırmalar zamanı rəqəm hesablamasında səhvə yol verə bilərlər. Ekoloq əlavə etdi ki, atmosfer qatlarında temperatur fərqi mövcuddur. Yerin üzərindəki olan qatda qeydə alınan temperatur ondan bir neçə qat üstə olan göstərici ilə uyğun gəlməyə bilər. Bu o deməkdir ki, əriyən o qatlardan yalnız üstəkidir. Antarktidanı əhatə edən buzların əriməsi demək deyil. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin baş hidroloqu Asif Verdiyevin sözlərinə görə, Antarktidada qeydə alınan isti hava temperaturuna görə bu ilin yayının normadan isti keçəcəyini indidən proqnoz etmək də çox tezdir. Lakin son 10 ilin temperatur göstəricilərinə nəzər saldıqda qlobal istiləşmənin ölkəmizə də təsir etdiyinin şahidi ola bilərik. Ən isti yay qeyd edim ki, bəli, Azərbaycan ərazisində son birlər götürəndə 2010-cu il ən isti, yəni ki, ilkimi qeydə alınmışdır. Yəni, ümumi belə götürəndə, Ümum Dünya Meteorologiya Təşkilatının yəni hesabatında da qeyd olunub ki, 2015-2019-cu il ən isti illik kimi, 5 illik kimi, yəni ki, tarixə düşmüşdür. Bakıda və Abşeron yarımadasında da qeyd edim ki, ən yüksək temperatur 2018-ci il iyul ayının 1-də qeydə alınmışdır. Yəni, havanın maksimal temperaturu 43 dərəcə qeydə alınmışdır. Bu da ki, müşahidə dövrü ərzində ən yüksək göstərici olmuşdur. Məlumat üçün onu da bildirək ki, hazırda ölkə ərazisində fevral ayına xas olmayan hava şəraiti müşahidə olunmaqdadır. Respublikanın bəzi bölgələrində temperatur 8-10 dərəcəyə kimi çatır. Maya İmran, Rüfət Məmmədov, ATV Səhər.